Mayın 2-sində 3-ündə ali seçkilik, qeyri bərabərlik və zorakı münaqişəyə qarşı fəaliyyət naminə dialoq quraq şüarı altında Bakıda keçirilən 5-ci Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumunda 105-dən çox ölkə və 35-dən çox beynəlxalq təşkilatın yüksək səviyyəli rəsmilərinin iştirakı ilə 21-dən çox tədbir təşkil olunacaq. Tədbirin təşkilatçıları Azərbaycan Hökuməti və Mədəniyyət Nazirliyi, tərəfdaşları isə UNESCO, BMT-nin Sivilizasiyalar Alyansı, Dünya Turizm Təşkilatı, Avropa Şurası və ISESCO-dur. 2008-ci ildə Azərbaycan Prezidenti İlham Əliyevin təşəbbüsü ilə həyata keçirilən Bakı prosesi 10 il ərzində müxtəlif qitələrdə yaşayan fərqli etnik, mədəni, dini və lingvistik mənsubiyyəti olan ayrı-ayrı insanlar və qruplar arasında qarşılıqlı anlayış və hörmət çərçivəsində səmimiyyət və qarşılıqlı hörmətə əsaslanan fikir mübadiləsi üçün pozitiv platforma yarada bilib. Ötən müddət ərzində forumun coğrafiyası çox genişlənib. Nəticədə tədbirə qoşulan qurumların sayı xeyli artıb. Bu dəfəki foruma Latin Amerikası ölkələrindən tutmuş Səudiyyə Ərəbistanı, Kolumbiya, Böyük Britaniya, Peru kimi dövlətlərin təmsilçiləri qatılıb. 5-ci Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu çərçivəsində insan həmrəyliyini yaratmaq və müxtəlif icmalarda zorakılığa və ayrı seçkiliyə qarşı mübarizədə yerli insanlara kömək etmək üçün Mədəniyyətlər Arası Dialoqun mühüm rolu öyrənilir. Forum 3 istiqamətdə davam edəcək. Dövlətimizin başçısı 5-ci Dünya Mədəniyyətlərarası Dialoq Forumunun açılışında çıxış etdi. Prezident İlham Əliyev bu mötəbər foruma dünyanın 100-dən çox ölkəsindən 500-dən çox nümayəndənin qatıldığını bildirdi. Dövlətimizin başçısı Azərbaycanda əsrlər boyunca müxtəlif dinlərin, etnik qrupların birgə yaşadığını, ölkəmizdə daim dini tolerantlığın hökm sürdüyünü vurguladı. Respublikamızda multikulturalizmin dövlət siyasətinin mühüm tərkib hissəsi olduğunu qeyd edən Prezident İlham Əliyev 2016-cı ilin Azərbaycanda multikulturalizm, 2017-ci ilin isə İslam həmrəyliyi ilə elan edildiyini bildirdi. Dövlətimizin başçısı qeyd etdi ki, dünyada multikulturalizmin tendensiya halını alması beynəlxalq səviyyədə sülhə, tərəfdaşlığa vacib töhfə olardı. Bu baxımdan multikulturalizm və bu yöndə Azərbaycanda keçirilən digər silsilə beynəlxalq tədbirlər mühüm əhəmiyyət kəsb edir. Dövlətimizin başçısı vurğuladı ki, Bakıda keçirilən növbəti forum çərçivəsində aparılacaq müzakirələr, fikir mübadiləsi ümumi məqsədlərə xidmət edəcək. Bakı prosesinin BMT və digər mötəbər təşkilatlar tərəfindən dəstəkləndiyini deyən Prezident İlham Əliyev burada qəbul edilən qərarların əhəmiyyətindən danışdı. Avropa ilə Asiyanın kəsişməsində yerləşən Azərbaycanın müstəqillik baxımından gənc olmasına baxmayaraq, sürətlə inkişaf etdiyini diqqətə çatdıran Prezident İlham Əliyev dövlət siyasətinin dünya ölkələri ilə əməkdaşlığın və tərəfdaşlığın genişləndirilməsinə yönəldiyini vurğuladı. Ölkəmizin həyata keçirdiyi nəhəng layihələrə toxunan dövlətimizin başçısı boru kəmərləri vasitəsilə Xəzər dənizinin Qara dənizlə birləşdiyini, Avropanın enerji təhlükəsizliyinə xidmət edən bu kəmərlərin həmçinin Azərbaycanın təşəbbüsü ilə yaradılan beynəlxalq nəqliyyat dəhlizlərinin həm də ölkələr və xalqlar arasında əlaqələrin daha da möhkəmlənməsinə xidmət etdiyini qeyd etdi. Prezident İlham Əliyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi barədə məlumat verdi və bu münaqişənin yaratdığı problemlərə baxmayaraq Azərbaycanın sürətlə inkişaf etdiyini söylədi. Dövlətimizin başçısı forumun işinə uğurlar arzuladı və müzakirələrin səmərəli olacağına əminliyini ifadə etdi. Sonra qədim sivilizasiyalara və müasir Azərbaycandakı tolerantlıq mühitinə həsr olunmuş video çarx nümayiş olundu. Tədbirin moderatoru forumun yüksək səviyyədə təşkilinə və dərin məzmunlu çıxışına görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Qeyd etdi ki, Bakı prosesi sülhsevər qüvvələri gücləndirməklə münaqişələri aradan qaldırmağa kömək edən prosesdir. Forumda çıxış edən BMT-nin Sivilizasiyalar Alyansı üzrə ali nümayəndəsi Miguel Ángel Martínez ilk dəfə möhtəşəm Bakı şəhərində olmasından son dərəcədə məmnunluğunu ifadə etdi. Bildirdi ki, BMT-nin Sivilizasiyalar Alyansı Azərbaycan Prezidentinin təşəbbüsü ilə yaradılmış Bakı prosesinin tərəfdaşıdır. Birlik Bakı prosesinin ruhudur deyən Miguel Ángel Martínez əlavə etdi ki, Bakı BMT Sivilizasiyalar Arası Alyansının hubuna çevrilə bilər. O, dünyada baş verən hadisələr fonunda bu beynəlxalq mötəbər tədbirin vaxtında keçirildiyini vurğuladı və forumda müzakirə olunacaq məsələlərin əsas istiqamətlərindən danışdı. UNESCO-nun baş direktorundan sosial və humanitar elmlər üzrə müavini Nada Al-Nashif, dünyada multikulturalizmin təbliğində və bəşəri dəyərlərin bərqərar olmasında Prezident İlham Əliyevin və ölkəmizin rolunu xüsusi qeyd etdi. Bildirdi ki, bəşəriyyətin əsas hədəfləri pozitiv dəyişikliklər, insan hüquqları, dayanıqlı inkişaf və müxtəlifliyin təmin edilməsi olmalıdır. Nada Al-Nashif bu istiqamətdə UNESCO xətti ilə də silsilə tədbirlərin həyata keçirildiyini dedi. Həmin mötəbər beynəlxalq qurumun mədəniyyətlərarası dialoqun daha effektiv olmasına töhfələrini əsirgəmədiyini diqqətə çatdırdı. İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusif bin Əhməd Əl-Osaymin
Bakı forumunun yüksək səviyyədə təşkilinə və bu mühüm tədbirə dəvətə görə Prezident İlham Əliyevə dərin minnətdarlığını bildirdi. O, bu tədbirin Qərblə İslam dünyası arasında mədəniyyətlər arası dialoqa mühüm töhfə olduğunu vurğuladı. İslam Əməkdaşlıq Təşkilatının baş katibi mədəniyyətlər və sivilizasiyalar arası dialoqun çox zəruri olduğunu və bütün ölkələrin bu istiqamətdə səyləri birləşdirmələrinin vacibliyini dedi. O, Prezident İlham Əliyevin mədəniyyətlər arası dialoqun gücləndirilməsi işinə daim sadiqlik nümayiş etdirdiyini vurğuladı və foruma uğurlar arzuladı. Avropa Şurasının baş katibinin müavini Gabriela Battaini Dragoni Azərbaycanın mədəniyyətlər arası dialoqda aparıcı dövlətlərdən biri olduğunu bildirdi. O, Bakı prosesinin uğur tarixçəsinə çevrildiyini xüsusi vurğuladı. Avropa Şurasının dünyada mədəniyyətlər və sivilizasiyalar arası dialoqun gücləndirilməsi, gənclərin maarifləndirilməsi və digər istiqamətlərdə kompleks iş apardığını deyən Gabriela Battaini Dragoni bu baxımdan Bakı forumunun mühüm əhəmiyyət kəsb etdiyini qeyd etdi. İSESCO-nun baş direktoru Əbdüləziz Osman Əltüvəyicili Bakı forumunun dünyanın ən nüfuzlu tədbirlərindən biri olduğunu dedi. O, indiki dövrdə dünya liderlərinin siyasi iradə nümayiş etdirməsinin vacibliyini diqqətə çatdırdı. Bu baxımdan Prezident İlham Əliyevin nümunəvi mövqe nümayiş etdirdiyini xüsusi vurğuladı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı beynəlxalq birliyin ədalətsiz mövqe tutduğunu, bunun yol verilməz olduğunu deyən Əltüvəyicili dünyanı Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasına dəstək verməyə çağırdı və foruma işində uğurlar arzuladı. Forum çərçivəsində mədəniyyətlərarası dialoq və insan ləyaqətini təbliğ etməklə inklüziv və davamlı cəmiyyətlərin qurulmasında dövlət, özəl və üçüncü sektoru təmsil edən təşkilatlar üçün ümumi yol xəritəsini hazırlamaq məqsədi ilə digər maraqlı tərəflərlə yanaşı, həm də siyasi, iqtisadi, maliyyə, hərbi, humanitar və sosial təşkilatlar arasında tərəfdaşlığın formalaşdırılması üçün beynəlxalq təşkilatların və nazirlərin ikinci yüksək səviyyəli görüşü nəzərdə tutulub. Eyni zamanda iki gün ərzində akademik forum, dinlərarası dialoq və dini müxtəlifliyin idarə olunması, müxtəlifliyin idarə olunması, çox səviyyəli və çox tərəfli əməkdaşlıq, qlobal vətəndaşlıq təhsili, sülh mədəniyyətinin aşılanması, sülh naminə çox tərəflilik və diplomatiya, türk dilli ölkələr arasında dialoqun qurulmasında böyük ipək yolunun rolu və digər mövzularda plenar və aralıq sessiyalar keçiriləcək. Həmçinin tədbir günlərində qonaqlar üçün sərgilər olacaq. Musiqili proqramlar təşkil ediləcək. Beləliklə, iki gün ərzində Bakıda müasir dünyanı narahat edən ən aktual məsələlər müzakirə mövzusu olacaq. Dünyada sülh və bərabərliyin, qarşılıqlı etimadın və anlaşmanın əldə olunmasında bu forum çox mühüm əhəmiyyət kəsb edir.